Azərbaycanın Qarabağ bölgəsində saxlanılan separatçılarla bağlı Baş Prokurorluqda Vahid İstintaq Əməliyyat Qrupu yaradılıb. Bunu Baş Prokuror Kamran Əliyev jurnalistlərə açıqlamasında deyib. Bütün istintaq hərəkətlərinin Azərbaycan qanunlarına, beynəlxalq konvensiyalara uyğun həyata keçirildiyini bildirən Baş Prokuror, istintaq yekunlaşandan sonra Azərbaycan ictimaiyyətinə, xalqına ətraflı məlumat veriləcəyini deyib. Xatırladaq ki, Azərbaycanın hüquq mühafizə orqanları Qarabağdakı keçmiş qondarma qurumun prezidentləri olmuş Arkadi Quqa Asyan, Bako Sakayan, Arayık Arutyunyan, sabiq Xarici İşlər Naziri David Babayan, eləcə də Parlament Sədri David İşxanyan, Generallar Lyova Mnatsakaryan, David Manukunyan və keçmiş Dövlət Naziri Ruben Vardanyanı saxlayaraq Bakıya gətiriblər.